Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Avropa Parlamentinin üzvləri və Avropalı siyasətçilər 2022-ci il Nobel Sülh Mükafatının Vladimir Zelenskiyə verilməsini təklif ediblər. Bununla bağlı onlar Nobel Mükafatları Komitəsinə artıq müraciət ediblər. Namizədlərin adları isə 2022-ci il fevralın 1-nə kimi təqdim edilməlidir. Siyasətçilər isə bu müddətin martın 31-nə dək uzadılmasını xahiş ediblər. 3 ölkə Rusiya diplomatlarını və səfirlik işçilərini ölkədən çıxarmaq qərarına gəlib. Bunlar Latviya, Estoniya və Bulqaristandır. Ölkələrin Xarici İşlər Nazirliklərinin mətbuat xidmətlərindən verilən məlumata görə buna səbəb Rusiyanın Ukraynaya hərbi təcavüzü olub. Bulqaristan baş naziri Kiril Petkov ilə razılaşaraq 10 rus diplomatının persona non grata elan edilməsinə qərar verdiyini açıqlayıb və onlara ölkəni tərk etmək üçün 72 saat vaxt verilib. Litva isə Rusiya səfirliklərinin bütün əməkdaşlarını ölkədən qovmaq qərarına gəlib. Estoniya Xarici İşlər Nazirliyi isə Rusiya səfirini çağıraraq Rusiya səfirliyinin diplomatik statuslu 3 əməkdaşının persona non grata elan edildiyini bildirib və nota verib. Ölkəni tərk etmək üçün 3 gün vaxt verilib. Rusiya və Belarus diplomatlarının Avropa Parlamentinin binasına girişi qadağan edildi. Məlumatı Avropa Parlamentinin sədri Roberta Metsola özünün Twitter səhifəsində paylaşıb. O paylaşımında yazıb ki, bugündən etibarən Rusiya və Belarus diplomatik və hökumət işçilərinin Avropa Parlamenti binasına daxil olması qadağan edilib. Demokratiya Parlamentində demokratik nizamı devirmək istəyənlərə yer yoxdur, deyə o öz tweetində qeyd edib. Rusiya Lvovdakı hərbi zavoda strateji bombardmançılardan zərbə endirib. Məlumatı Ukrayna Silahlı Qüvvələri yayıb. Ukrayna Silahlı Qüvvələrinin Qərb Komandanlığından verilən məlumata görə Lvov aeroportu rayonuna zərbələr X-55 qanadlı raketlər ilə endirilib və bu uzaq mənzilli aviasiya raketləri və daşıyıcılarıdır. Zərbələr Tu-95 və Tu-160 strateji bombardmançılardan endirilib. Məlumatlara görə Rusiya bombardmançıları aviasiya təmiri zavoduna 6 raket buraxıblar və onların ikisi hava hücumunda müdafiə sistemləri vasitəsilə zərərsizləşdirilə bilib, lakin digər raketlər zavoda düşüb. Zavod işləmədiyindən zərər çəkənlərin olmadığı deyilir, lakin bina tamamilə yararsız hala düşüb. Rusiya və Türkiyə prezidentləri arasında telefon danışığı olub. Telefon danışığında Putin Erdoğan'a Ukraynadakı hərbi əməliyyatları dayandırmaq üçün şərtlərini açıqlayıb. Erdoğanın müşaviri İbrahim Kalın açıqlamasında Rusiyanın tələblərinin iki kateqoriyaya bölündüyünü deyib. Kalın Rusiyanın tələblərini açıqlayıb və Ukraynanın müəyyən şərtlərlə bu tələbləri yerinə yetirə biləcəyini deyib. Rusiyanın şərtləri isə bunlardır. Ukraynanın neytral statusu, Ukraynanın NATO-ya üzv olmaqdan imtinası, Ukraynanın Kremlin özü üçün yetərli hesab etdiyi səviyyəyə qədər tərk silah edilməsi və rus dilinin mühafizəsinin təmin edilməsi, eyni zamanda denazifikasiya prosesinin həyata keçirilməsidir. Bugün Sabunçu rayon məhkəməsində Biləsuvar rayonunun keçmiş icra başçısı Mahir Quliyevin cinayəti üzrə növbəti məhkəmə prosesi keçirilib. Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hakimi Müşfiq Məmmədovun sədrliyi ilə keçirilən prosesdə dövlət ittihamçısı çıxış edib. Prokuror çıxışında Quliyevin 12 il müddətinə azadlıqdan məhrum edilməsini tələb edib. Xatırladaq ki, Biləsuvar rayon icra hakimiyyətinin keçmiş başçısı Mahir Quliyev Dövlət Təhlükəsizliyi Xidmətinin 2020-ci il aprelin 29-unda həyata keçirdiyi əməliyyat İstintaq tədbirləri nəticəsində saxlanılıb. O, mənimsəmə, israf etmə, vəzifə səlahiyyətlərindən sui-istifadə, təkrar rüşvət alma və vəzifə saxtakarlığında ittiham edilir.
Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti sabahdan Bakı Gəncə sürət qatarının hərəkətini bərpa edəcək. Qurumdan verilən məlumata görə sənişinlərin rahatlığını təmin etmək məqsədilə qatar gündəlik əsasda fəaliyyət göstərəcək. Bakıdan 8:00-da yola düşən və Gəncəyə 11:40-da çatan qatar həmin gün 18:00-da Gəncədən çıxacaq və 21:35-də Bakıda olacaq. Gəncə istiqamətində yolda olma müddəti 3:40, Bakıya dönüşdə isə 3:35 təşkil edəcək. Bakı Gəncə qatarlarına biletlərin satışı isə bugündən başlayacaq. Bilet alışı zamanı yaşı 18-dən yuxarı olan sərnişinlərdən peyvənd sertifikatı, əks göstəriş sertifikatı və ya immunitet sertifikatı tələb olunacaq. Sərnişinlər qatarda olarkən tibbi maskalardan istifadə etmək məcburidir. Gediş haqqları isə standart yerlər üçün 20 manat, biznes yerləri üçün isə 33 manat təyin olunub. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə martın 19-da Bakıda və Abşeron yarımadasında hava şəraiti yağıntılı olacaq. Axşama doğru tədricən kəsiləcək, arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-3, gündüz 5-8, Bakıda gecə 1-3, gündüz 5-7 dərəcə isti olacaq. Atmosfer təzyiqi 770 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 70-80% olacaq. Azərbaycan rayonlarında da hava yağıntılı keçəcək. Bəzi yerlərdə isə qar yağacağı ehtimalı var. Qərb küləyi bəzi yerlərdə güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə, gündüz 6-11 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.